Qaymariklər burun ətrafı ciblərdə yerləşən qaymur boşluqlarının iltihabıdır. 12 həftəyə qədər olan qaymariklər kəskin qaymariklər, 12 həftədən uzun sürən və ya tez-tez residiv verən qaymariklər isə xroniki qaymariklər hesab olunur. Qaymariti yaradan səbəblər infeksion və qeyri-infeksion ola bilər. İnfeksion səbəblər viral, bakterial, göbərək mənşəli və parazitar. Qeyri-infeksion mənşəli səbəblər isə odontogen, allergik, allergik polipoz mənşəli faktorlar ola bilər. Qaymaritin əsas simptomlarına, burun tıxanıqlığı, burun və burun udlağı axıntıları, baş ağrı, hərarətin yüksəlməsi, üz və baş nahiyələrində ağrı, üz nahiyəsində ağırlıq hissinin olması aiddir. Qaymaritin müalicəsi ağırlıq dərəcəsindən asılı olaraq konservativ və cərrahi yolla aparılır.